Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bugün səhər saatlarında Bakı metrosunda ölüm hadisəsi baş verib. Bakı metropoliteni keçəcəyini Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Bəxtiyar Məmmədov bildirib ki, yaşlı kişi qatarda özünü pis hiss edib. O dərhal platformaya çıxarılıb. Əraziyə təcili tibbi yardım çağırılıb. Həkimlər gələnə qədər həmin şəxs həyatını itirib. Faktla bağlı araşdırma aparılır.